Hər vaxtınız xeyir olsun, dəyərli qrup üzvləri. Dediyimiz kimi biz deməli 45-də bir dənə bay açdıq və demək olar ki, hazırki vəziyyətdə, yəni 10 dollara yaxın gəlirdədir. Biz take profit qoymuşuq bura. Yəni ikincini də eyni vəziyyətdə qoya bilərik, eyni nöqtəyə ki, yəni əsas baylarımız take profit isə biz 88-ə təyin edirik. Təbii ki, gəlir olan kimi ortalamaq lazımdır mütləq. Yəni bu iki əməliyyatı mütləq bağlamaq lazımdır ki, indidən yəni əks istiqamətə gələndə ən azından bizə dəstək olsun. Yəni çox ziyana getməsin. Belə əzizlərim, demək əsas bayın take profitini yuxarı qoyduq. Digər aşağıdakı bayları isə yaxın hədəflərə təyin etdik ki, bizə balansımıza dəstək olsun. Yəni bir çoxları fikirləşə bilər, biz bunu da yuxarı qoyaq, daha yuxarı qoyaq ki, gəlirlərimiz daha çox olsun. Yox əzizlərim. Yəni əgər bu bir şamda bu istiqamətdən belə, yəni 20 dollarlıq eniş olsa, yəni onda ziyanlar artacaq. Ona görə də bu iki əməliyyatı, hətta 3 əməliyyatın take profitini yaxın qoymaq lazım. Bu böyük balanslı olanlar üçün, yəni kiçik lotdan girməsinə gətirib çıxardır. Yəni onlar üçün daha effektlidir. Baxaq indi burada artıq deməli az qalıb take profitimizə. Yəni take profitlərimiz 58-dədir, qiymət isə deməli 57.69 olub. Hardasa belə deyək də bir 31 sent qaldı ki, deməli az qalıb take profitə yaxınlaşır. Və bu 1, 2, 3 əməliyyatı bağlayacaq bir əsas bayımız qalacaq. Yəni dediyim kimi fikirləşməyin ki, bu nöqtədən biz bay vermişik, daha çox gözləyək. Yox. Yəni nağdı olsun, soğan olsun prinsipi ilə biz biraz da getsə, baxın biz gözləyirik, aha, biraz da az da qalxsa gəlirlə bağlayacaq, amma bəzi platformalarda hətta bağladı uşaqlar. Təbriklər. Demək biz bundan danışırıq. İndi hazırki əməliyyatımız ki var, o qalır və biz onu yuxarı təyin etmişik take profitini. İndi bu biraz gəlir olandan sonra uşaqlar, gəlir olandan sonra məsələn bizim stop lossumuz əgər burada idisə, biraz indi hal-hazırdakı vəziyyətdə çox az gəlir. Bir 10 dollar qalxandan sonra biz bu stop lossu ya da trailing stopu gətirib bax bura, yəni gəlirə qoyaq ki, əgər sürətlə aşağı gəlsə, biz yenə gəlirlə bağlansın. Əsas olan bizdə 3 əməliyyatımız gəlirlə bağlandı. İndi əsas bayı gözləyirik ki, bu gəlirə çıxsın, kifayət qədər gəlir versin bizə. Belə hamınıza uğurlar arzulayıram. İnşallah görüşmək ümidi ilə. Bir də 17:30-da xəbər var, vacib xəbər var. Xəbərdən sonra buy stop, sell stopları xəbərə 5 dəqiqə qalmış buy stop, sell stoplara yerləşdirə bilərsiniz. Amma çox vacib bir xəbərdir. Yəni take profitlərdə çox uzaq olmamaq şərti ilə təyin etməlisiniz. Nə üçün? Çünki sürətlə yuxarı, sonra aşağı və ya da aşağı yoxsa yuxarı hərəkətlər olar dünənki kimi. Baxın. İlk öncə getdi, 7-8 dolları yuxarı getdi, sonra 80 dollar gəldi aşağı. Yəni bugünkü xəbər isə bundan daha vacib, dünənkindən daha vacibdir. Onun üçün də biraz ehtiyatlı olmaq lazımdır. Hazırki vəziyyətdə deməli 60-dan yenidən buy etmək istəyənlər varsa, yəni 60-dan 59-dan buy verə bilərlər, amma bu buy yəni biz bu buy da yaxın təyin edə bilərik. Yəni çox uzaq yox, bu əsas buy qalsın, bu buy yaxın təyin edə bilərik. Belə, yəni bu böyük balansı olanlar üçündür. Kiçik balansı olanlar üçün bu riski etməsinlər.